Astara rayonu şəhid müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Salmanzadə Pərvin Pərvizoğlunu izdihamla son mənzilə yola saldı. Həmin qürur verici dəfindən görüntüləri sizlərə təqdim edirik. Cennete yol salmışam. Ana şehit olmuşam. Cennete yol salmışam. Hatta Zeynep uyandı. Ya Ali Müştaba. Hatta Zeynep uyandı. Ya Ali Müştaba. Hatta Ali Şehir uyandı. Ya Ali Müştaba. Allah şəhidlərimizə rəhmət eyləsin. Amin. Allah bugün əskərlikdə olan balalarımızı hifz eyləsin. Amin. Allah ordumuzu qorusun. Amin. Allah prezidentimizi qorusun. Amin. Bugün şəhidin dəfnində iştirak edirik. Allah hamımıza səbir, cəmil, inayət eyləsin. Amin. Ayın rəhbərliyi, hörmətli Qazanfər müəllim də iştirak edir. Yəni bizlə bütün şəhidlərin dəfnində bu cür iştirak edib. Allah ona can sağlığı versin. Amin. İnşallah yəni baş sağlığını verəcək. Aziz dostlar, 40 gündür ki ölkəmizdə vətən müharibəsi başlayıbdır. Müqəddəs Qarabağ torpağı erməni işğalından təmizlənir. Silahlı qüvvələrin Ali Başkomandanın rəhbərliyi ilə rəşadətli ordumuz bu müddət ərzində işğal altında olan torpaqların böyük bir qismini erməni tapdağından təmizləyibdir. Bu vəzifələri əsgərlərimiz yerinə yetirən zaman sözsüz ki, şəhid də vermişik, yaralı qazilərimiz də vardı. Amma əmin olun ki, şəhidlərimizin qanı yerdə qalmır. Müzəffər ordumuz şəhidlərin qisasını 1-10 alırlar. Və işğaldan azad olunan yaşayış məntəqələrimizdə şanlı bayrağımız dalğalanır. Qələbə bizimlədir. Bu yaxınlarda digər işğal altında olan rayonlarımız da işğaldan təmizlənəcəkdir. İnşallah. Və müzəffər ordumuzun qəhrəmanları şanlı bayrağımızı bütün işğal altında olan torpaqlarda dalğalandıracaq. İnşallah. Müzəyizənizlə mən şanlı bayrağımızı qəhrəman şəhidimizin dayısına axsaqqala təqdim eləyim. Və deyim ki, başınızı dik tutun və qürurlu olun. Çünki Pərvin bu müharibə başlayanda qəhrəmanlıq göstəribdir. Buyurun, bayrağı qəbul edin. Vətən sağ olsun. Vətən sağ olsun. Günü gün olsun ki, bütün torpaqlarımız işğaldan azad olun. Amin. Amin. O gün yaxındadır. O gün inşallah. Rayon rəhbəri kimində sizin hər birinizə dərin təşəkkürümü bildirirəm bu birliyə görə. Bu mütəşəkkilliyə görə biz elə bu birliklə qələbə salacağıq. İnşallah. Sağ ol. Ordumuz sağ ol. Sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eyləsin. Amin. Allahumma
salli ala Muhammedin ve ali Muhammed ve ehli Muhammed ve billah Fatihetime Bugün əsker balalarımızın bizim dualarımıza ehtiyacı var. Allah bütün əskerlerimizi korusun. Amin. Allah sizlerden razı olsun. Amin. Sağ olun. Allah rahmet eylesin. Allah rahmet eylesin. Onun yakınlarına ve kovumlarına sabır et ailesi. Allah rahmet eylesin. Sağ olun.